Bəli, hamının adını yazmışam. Baxın, səbətimiz dolu. Elə bu səbətin içinə atmışam. Səbətimiz dolu adları yazmışam. Yarışmaya kimlər qatılmışdı. Birinci yeni gələnləri salamlayım. Hamı gəlsin. Salam, xoş gördük, xoş gəldiniz. Hamı gəlsin. Ondan sonra hədiyyələri bir daha göstərim. Axşamınız xeyir, axşamınız xeyir. Ondan sonra qalibləri seçək. Proqramla istəmədim, çünki proqram bir dəfə seçir. Ona görə mən istədim. Ona görə istədim ki, hamısına yaxşı belə püşk atmaqdır. Hamının adlarını bura yazmışam. Baxın, hamının adları buradadır. Hamının adını bura yazmışam. Stop deyəndə adları seçib götürərik. 2 dənə qalib seçəcəyik. Hədiyyələri göstərək. İkinci yerin qalibinə kiçik səbətdir. Birinci yerin qalibinə isə böyük səbətdir. Səbətlərimizin də içində qəşəng saç aksesuarlarımız var. Sizi çox istəyirəm, çox səmimi xanımsınız. Təşəkkür edirəm. Portaqallı belə saç aksesuarı var. Qarpızlı belə saç aksesuarı var. İkisi bir səbətin içindədir, ikisi bir səbətin içindədir. Salam, axşamınız xeyir. Axşamınız xeyir, xoş gəldiniz. Xanımlar hamısı yığışılsın, yığışsın. Qalibi seçək. Belə gilaslı nevdinkamız var. Hədiyyələr möhtəşəmdir. Təşəkkürlər. Hədiyyələr hamısı xanımlar mənim əl işimdir. Axşamınız xeyir, necəsiz? Axşamınız xeyir, xoş gəldiniz. Belə nevdinkalar var. Belə rəngi var. Ən xoşladığım nevdinka. Belə qalib olmasam da sizi yeni izləməyə aldım. Davamlı izləyiciniz olacağım. İnşallah. Ay maşallah. Əsərinizə sağlıq, nə gözəl toxumus. Əllərinizə sağlıq, nə gözəl toxumus. Təşəkkür edirəm. Canlı yayımı izləməyənlər, canlı yayımı yaddaşa salacağım səhifədə. İndi yaddaşa sala bilsəm əgər. Amma kim ki burada canlı yayımda yoxdursa, yəni adı da çıxsa, mən onun səhifəsinə yazacağam ki, qalib siz oldunuz. Salam, hər story'ni səbirsizlə izlədiyim yeganə bloger. Təşəkkür edirəm. Sonra belə nütinkalar var. Saçda çox qəşəng qalır qızların saçında. S hərfi, M hərfi. Salam aleykum adaşım, axşamınız xeyir, necəsiz? Aleykum salam, xoş gəldiniz, yaxşıyam, yaxşı olasınız. Sonra qarşıdan nə gəlir? Yumurta papaqlarımız var. Baxın, nə qəşəngdir, rəngarəng. Xanımlar hamısı gəlsin, qaliblərimizi seçək. Konvers belə ketlərimiz var. Səbətin içində. Axşamınız xeyir, əllərinizə sağlıq, bacı, super əl işləriniz var. Təşəkkür edirəm. Qalib olmaq üçün nə etməli idik? İndi qoşuldum, ona görə xəbərdar deyiləm. Artıq gecikmisiniz, çünki 5 gündür səhifəmizdə yarışma gedir. Və bundan sonra qızlar, səhifəmdə paylaşdığım postların altında artıq aktiv izləyicilərdən seçəcəm. Axşamın xeyir, necəsiz? Axşamın xeyir, xoş gəldim. Postlar paylaşanda orada rəylərdən, layklardan seçəcəm izləyicilərə yenə belə səbətlər içində saç aksesuarları olacaq hədiyyə. Belə. Proqramla seçil... Yox, proqramla seçilməyəcək. Baxın, bu böyük səbətin içinə adların hamısını belə kağızla yazıb qoymuşuq. Bu storydə paylaşmışam kağızla yazanda. Yazıb hamısını qoymuşam. Buradan seçəcəyimi gözləyirəm ki, indi hamı gəlsin. Buradan seçək. Əgər kim ki qoşulubsa yarışmaya, canlıda yoxdursa, mən ona, əgər adı çıxsa, qalib olsa, ona mən özümə şəxsisinə yazaram və ya buradan səslənərik. Deyərik ki, qalib siz oldunuz, storydə bölüşərik. Belə. Uzatmadan seçək qalibi, yoxsa biraz da gözləyək hələ. 32 nəfərdir. Demək, 1000-ə yaxın rəy var idi yarışmada. Salam gözəlim, salam canım, xoş gəldin. Adların hamısını bura yazmışam. Baxın, hamısını yazmışam. Seçək. Seçək. Salamlar, nə oyunudur? Yarışmadır. Səhifədə yarışma gedirdi. Hədiyyələrimiz, mənim əl işlərim. Baxın, nə qəşəng səbətlər toxumuşam. Yeni gələnlər üçün göstərirəm. Və səbətlərin də içi dolu saç aksesuarlarıdır qızlar üçün. Baxın. Qarpızlı var. Portaqallı. Belə, axşamınız xeyir, axşamınız. Seçək. Yaxşı, seçək. 28 nəfərdir, az adam var. Bəlkə gözləyək. Yatıblar. Sizə storydə paylaşdım, dedim ki, çayınızı, kofenizi götürün, gəlin, yarışma başlayın. Məncə seçək elə indi. Xeyirli olsun, əladır ki, bəli, əladır. Kim qalib olacaqsa indidən mən də xeyir olsun deyirəm. Belə qəşəng saç aksesuarlarımız var. Səbirçilik gözləyirik. Çox gözəl əl işləriniz. Təşəkkür edirəm. Bundan sonra tez-tez yarışmalarımız olacaq. Həm digər səhifəmdə də olacaq. Aynur Handmade səhifəmdə, aynur.handmade səhifəmdə olacaq yarışmalar, həm də bu səhifəmdə olacaq yarışmalar. Canlını da inşallah ki görüm yaddaşa sala bilsəm. Çünki heç vaxt canlı yaddaşa salıb səhifədə paylaşmamışam. Görüm yaddaşa sala bilsəm səhifədə paylaşaram. Kim qazanacaqsa xeyirli olsun inşallah. Biraz yaxına çəkeyim. Qismətində olan aparsın inşallah. Adlar hamısı burada. Uğurlar herkese. Uğurlar. Bizim uşaqlar yatmayıblar hələ. Nə olar seçin. Seçim. Seçək. Uğurlar. Gəl çəkim o tərəfə. Nə olar seçin. Seçirəm. Seçirəm. Bakıda qalırsınız. Mənim adım var. Hamı kim qoşulubsa canlı şeyə də yarışmaya, onların adını yazmışam. Yəni kim qoşulubsa onların adını yazmışam. Yeni gələnlər üçün yenidən göstərirəm. Yarışma gedirdi səhifədə. Hamının adı var orada. Hə, hamının adı var burada. Baxın, nə qədər ad var burada. Sıxı-sıxı kağızlara yazmışam. Belə bükmüşük, atmışıq bura. Storydə bölüşmüşəm. Adları yazanda keçib əgər qatılıbsınızsa adınızı görə bilərsiniz. Seçirəm qızlar. Ya Allah deyək. Mən yeni qoşuldum. Seçdim bir dənə. Mən adımı da yazın. Artıq bir dənəsini seçmişik. Baxaq görək nədir. X, X-da, yəni X altdan xətt W, E, Şəhla. Da Şəhla. Şəhla. X altdan xətt Şəhla. X altdan xətt Şəhla. Baxaq görək Şəhla xanım məni izləyir yoxsa yox? Qatıldı. Bir dənə telefonu gətir. Mən də indi öz telefonla qoşulmuşam, yoldaşımın telefonu ilə öz səhifəmə keçirəm. Baxaq görək. Canlıda var burada. Şəhla. Baxaq görək var. Keçək Instagrama. Öz səhifəmə keçim. Səhifəmə keçdim. Baxaq görək. Nədir bunun adı? X X altdan xətt X altdan xətt. Oy, nə qədər gəldi. Şəhla. Aha. Sən də takip et. Baxın, mənim adımı yazın. Hamının adı var burada. Kimlər yarışmaya qatılıbdır, sən də takip et. Xanım məni izləyir. İndi baxaq görək bu postu, yarışma postunu like edibmi? Mayın 22-si. Xanım mənim köhnə izləyicilərimdən çıxdı. Mayın 22-si. Görək hələ yarışmanı like eləyib yoxsa yox. Açılır. Baxın burada nə baş verir? İndi gəldim. Yarışma gedirdi. Qalibləri seçirik. Sən belə də yarış qurtarandan sonra hamının adı çox. Hə, kimin adı, hamının adı var da, yəni burada. Aha, gəl. Bəyəndikləri. Baxın, xanımın bəyəndikləri və yarışmamızın da baba buradadır. Açılmır. Bu belə olanda açılmır. Aha, baxın. Xanım postu like eləyib və görək rəy yazıbmı, ona da baxaq. X altdan xətt Şəhla W ilə. Buradadırsa yazsın birinci yerin qalibi. Yorumlar. Və bu da xanımın yorumları. Nə qədər adam tağ edib, hamısı burada var və rəyləri də var. Birinci yerin qalibimizi seçdik xanımlar. Birinci yerin qalibi səbət qazanır. Səbətin içində isə saç aksesuarları var. X altdan xətt, Şəhla və corablar da var da, yəni patiklər də var. Bu getdi. İkinci yerin qalibini seçək. Orada yazsa seçəcəm. Bunu qoyaq qırağa, səhv sal atmayaq içinə. Getdi ora. Belə. Mən də heyecanlıyam. Birinci səfərdir. İndi deyin görüm. İkincini seçək. Burada göstərim, baxın, adların hamısını buraya yazmışam. Story'də paylaşmışam, adları yazanda, bayaqları adları yazanda paylaşmışam. Keçib baxa bilərsiniz. Bütün adlar buradadır. Bir dənə yazın. Seçək. Aha, indi buradan çıxıram artıq. Birinci yerin qalibini seçdik. Təbriklər Şəhla xanım. Hə, baxaq görək bəlkə Şəhla xanım buradadır. Adların içindən baxaq. Burada olsa yəqin ki yazardı. Yox, mən görmədim buradan. Necə baxırlar. Təbriklər. İkinci yerdə seçək, maraqlıdır. Hə, seçək. Yeni gələnlər üçün hədiyyələri göstəririk. Birinci yerin qalibimiz hədiyyəni uddu. Səbəti uddu. İkinci yerə isə kiçik səbətli, onun da içində saç aksesuarları var. Təbriklər Şəhla xanım. Amma Şəhla xanım deyəsən canlımızda yoxdur, olsun. Amma yenə də adı çıxdı. X, X, yox. X altdan xətt W ilə Şəhla yazılıb. Təbriklər, təbriklər. Hə, təbriklər. Bunu qoyduq qırağa. İndi keçək, ikincini seçək. Bir dənə yazın orada. Seçin, seçin, yazın, ondan sonra seçin. Və bundan sonra da belə tez-tez kiçik-kiçik yarışlar edəcəm, amma onu artıq rəylərdən seçəcəm. Səhifədə paylaşılan rəylərdən. Elə bil ki, hansısa bir video paylaşacağam, orada yazılan rəylərdən seçəcəm. Smiley'dən yox, ancaq rəylərdən. Belə. İndi isə seçək. Aha, seçin, seçin. Aha. Seçin. Getirdim bir dənə. Nilays, Nilays altdan xətt, nöqtə xətt, mom. Maraqlı gəldi. Seçək, seçdim. Bu da Nilays altdan xətt, nöqtə xətt, mom. Nilays. Nilay xanım. Canlıdasınız. İkinci yerin qalibi isə Nilay xanım oldu. Deyəsən, nə birinci qalibimiz canlıda var, nə ikinci qalibimiz canlıda var. Amma yenə də təbii ki, qalib seçirlər. Canlıda olmasalar da yazarıq ikisini də. Qaliblərimizin ikisinin də adları çıxdı, amma qaliblərimiz canlıda yoxdur. Onların şəxsisinə yazaram, hədiyyələrini isə göndərərik. İkinci yerin qalibi isə kiçik səbət, içində yenə saç aksesuarları oldu. Belə, yazın görüm yarışmamız xoşunuza gəldi, yoxsa yox? Baxmaz bax, o izləyir, izləmirsən. Hə, Nilaya da baxaq. Baxaq görək, Nilay xanım məni izləyirmi, izləmirmi? Yaxşı, yadıma saldım. Nilays. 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 Hə, Nilay Small. Nilay Small və baxaq görək bəyənmələri. Görək bəyənib postu, yarışma postunu like edibmi, rəy yazıbmı? Rəy deyəndə, yəni 2 dənə dostunu taq etmək. Əla, təbriklər. Açılmır, hələ fırlanır. Ona görə, elə yaxşısı budur, ona görə belə seçməkdir. Proqramla da olsa, küləkdir, Wi-Fi yaxşı tutmur, belə fırlanacaqdı. Aha, gəldi. Nilay, Nilays altdan xətt nöqtə mom bəyəndikləri səhifədə görürsünüz, xanım bütün postları bəyənir və yarışma postu da buradadır. Basın. Neyse, gec açılır. Aha, buradadır. Hər iki qalibimizi təbrik edirəm. Gözəl təşəbbüs idi. Belə maraqlı, şəffaf yarışlarınız bol olsun. Sizə də uğurlar arzulayıram Aynur xanım. Təşəkkür edirəm. Belə, 2 dənə qalibimiz oldu. İndi burada kimlərin də adı var? Onlara da bir dənə baxaq. Telefonu götür. Yenə də təkrar edirəm. Ola bilər bəlkə indi qatılıblar. Təəssüflər olsun ki, 2 qalib də canlıda yoxdur. X, W ilə Şəhla və Nilay Smon. Qaliblərimiz canlıda yoxdur. İndi neyniyim? Təzədən bir dənə seçək, yoxsa elə bunlar qalib olsun. Qaliblər ikisi də canlıda yoxdular. Baxın, birinci yer Şəhla xanım, ikinci yer Nilay Smon, amma qaliblərimiz canlıda yoxdur. Belə, qızlar. Orada açıcı canlı, qaranlıq. Hə, baxın, burada da yenə adlar var. 4-ün 5-ini açıq. Açaq. Selimli Gövhər. Baxın, adlar var hamısı burada. Mən qaldım. Selimli Gövhər. Sonra, yəni bütün hamının adlarını yazmışam. Səbinə No 89. Çiçək dekorasyon. Onların qismətli elə onların da olsun. Və bir həftədir gözləyirdim. Hələ-hələ yenidən ad seçin. Hələ-hələ. Hələ belə yenidən Görsən, seçirəm. Səlimli buradaymış. Necə? Səlimli kim imişsə indi çıxdı buradaymış o canlıda. Canlıdadır. Mən Səlimli görün. Aha, görürsüz adlar çıxdı. Sevimli mətbəxim. Mən. Görürsüz hamının adları var burada yazmışam. Biri düşdü. Asiya nöqtə 1992. Yəni hamınızın adı var qızlar. Məmmədli 9494. Hamının adı var burada. Nə qədər yazmışam, hamınızın adı var. Amma 2 dənə qalibimiz oldu. Nilay Simon və Şəhla xanım oldu. Hər şey yaxşı olacaq adlı profil. Aynur Soy. Aynur Soy addan xətt. Adların hamısını oxuya bilərsiniz, zəhmət olmasa. Bəli, oxuyuram hamısını. Orada 1000 dənə ad var o. Hə, də, oradan buradan oxuyacağam da. Ayam 87 82. Maraqlı gəldi. Belə götürürəm, oxuyuram. Emil, Emi, Emi, Emi W 0107. Canlını yaddaşa verəcəm. Çox da vaxtını uzatmaq istəmirəm. Nərgiz Reşidova W ilə. Amma canlı gedir, hələ də baxıram ki, o 2 qalib canlıda yoxdur. Yəni 2 qalib canlıda yoxdur. H nöqtə Əhmədli. Altdan xətt M D F nöqtə F. Instagram səhifəsi açanda qəşəng adlar qoyun. Cəfərzadə nöqtə K A. Cada yəni. B B 12 12 12 20 20. Gülay nöqtə ay 36 12. Loteriyalar oluyor belə. Sabir altdan xətt Ülviyə altdan xətt 2016. Gözəl xanım, sizin son vaxtları izləyirəm, çox bəyənirəm videolarınızı. Təşəkkür edirəm. Rəylərdə aktiv olun, rəy yazın, smaylik yox, rəy yazın. Like edin, belə yarışlar çox olacaq. Flower 41 41 4. Mən çıxmışdım, zəng gəldi, mənim adım çıxmadı ki. Tomris 777 altdan xətt. Baxarıq. İndi elə adları çıxardıram bir-bir, yəni hamının adını yazmışıq. Zəhra Abiyeva. Nazşova. Nazşovadır, Nazşovadır. Ən küncdə olan var, bax o mənim adımdır. Aslı Barış. Ən küncdə olan. Bu, baxaq görək kimdir. Leyla nöqtə Ülvi. Yox. Leyla nöqtə Ülvi. Aslı Barış. İndi çıxdı. İndi çıxdı. Aslı Barış idi də, hə? Səhifənin adı. Düz oxudum. Qalib olana kimi qoşulacaq. İnşallah. İndi çıxdı. Görürsünüz, hamının adları var. Nura 555, altdan xətt yenə 555. Görürsünüz, Aslı Barış adınız çıxdı. Sadəcə bəxt. Rüfət Məmmədov, Məmmədov X12. Bəs mənim adım çıxmayım ki, Aygün Nəcəfova. Aygün Nəcəfov çıxdı deyəsən. Daha qalib seçilib adlar demək. Yox, istədilər ki, adlar var, yoxsa yox. Hacıyeva da. Yəni hamının adı var. Hə, artıq canlını bağlayaq, yekunlaşdıraq. Çünki mən çox vaxtı uzatmaq istəmirəm. Çünki canlını yaddaşa salacağam ki, 2 qalib çıxdı. Qaliblərimiz baxa bilər. Birisini də canlıya. Belə. Və biz artıq hədiyyələri hazırlayaq, göndərərik qaliblərimizə. Canlını bağlayaq. Sağ olun qızlar. Postlarımı like edin, rəy yazın və yenə bəlkə bu həftənin ortaları yenə belə yarış etdim. Amma aktiv olun, rəy yazın. Hələlik. Canlını bağlaya bilmirəm. Nətər bağlayırlar? Bəs mənim adım. Sizi sevirik. Mən də sizləri, amma canlını bağlaya bilmirəm.